17 Noyabr 2021 yıl. Bugün 525. gazetin yaranma günüdür. Azərbaycan mediasında özünə məxsus yeri ilə fərqlənən qəzet 29 yaşını qeyd edir. Hazırda biz 525. gazetin redaksiyasının önündəyik. Gəlin 525-cilərlə daha yaxından tanış olaq. Beşinci gazetin 29 yaşı tamam olur. 29 yaş bizim için hem de ona göre önemli oldu ki bu yıl bizim son bir ilde hayatımızda mühim hadiseler baş verdi. 92-ci ildə 525-in yayıldığı bir çox bizim rayonlarımız var idi ki, ondan sonra işğal altında oldu və o yerlərə 525-ci qəzet gedə bilmədi. Və indi biz çox sevincliyik və əminik ki, artıq bir müddətdən sonra yenə 525-ci qəzet əvvəlki kimi bizim işğaldan azad olmuş rayonlarımıza gedəcək, orada yayılacaq. Bu il biz qələbə zəfəri ilə yaşadıq, bu il biz qələbə ovqatı ilə yaşadıq və 525-ci qəzetdə həm bizim şəhidlərimiz haqqında, həm qazilərimiz, vətən müharibəsi qəhrəmanlarımız haqqında yazılar çap olundu. Gələn il biz 30 illiyimizi qeyd eləyəcəyik və mən arzulayıram ki, bu 30 illikdə də yenə 525-ci qəzet əvvəlki kimi öz məşhurluğunu, sambalını qoruyub saxlasın. Başda Rəşad Məcid olmaqla, onunla birlikdə qələm dostları, silahdaşları bir yola çıxdılar. Bu yol əkinci yolu, marif yoludur. 92-ci ilin oktyabr ayıdır deyəsən, yeni bir nəşr üçün də sənədləri hazırlayıb o vaxt ki, Mətbuat və İnformasiya Nazirliyinə təqdim elədik. Qeydiyyat üçün onda məlum oldu ki, biz təqdim elədiyimiz adda qəzet qeydiyyatdan keçib artıq. Ona görə yeni ad tapmaq lazım idi. Mətbuat İnformasiya Nazirliyində söhbət əsnasında məlum oldu ki, həmin vaxta qədər ölkədə deyəsən 521 kütləvi informasiya vasitəsi qeydiyyatdan keçmişdi. Belə söhbət zamanı qəfildən belə bir qərara gəldik ki, bəlkə 525-ci qeydiyyat nömrəsini bizə versinlər və biz də sənədləri təzədən dəyişək və qəzetin adını elə qeydiyyat nömrəsinə uyğun olaraq bu cür 505-ci qəzet adlandıraq. Bu qeydiyyat prosesi başa çatdı, qəzetin ilk sayı nəşr olundu 1992-ci noyabr ayının 17-sində. Qəzetin 24 yaşı olandı idi deyəsən, söhbət vaxtı mən dedim ki, ömrümün yarısını bu qəzetdə çalışmışam. İndi artıq hər il, il üstə il gəldikcə, yəni daha çox, elə bil, ömrün yarısından çoxu da hər il, bir il də artır ki, bu qəzetdə çalışıram. Bu illər ərzində mən bir yerdə işlədiyim, indi başqa yerlərdə çalışam və bütün qələm dostlarımızı təbrik edirəm. Bugün bizdən bir yerdə çalışan bütün əməkdaşları təbrik edirəm. 525-ci qəzetə gələndə 17 yaş tamam olmamış bir gənc idim. 28 il 5 ay bundan əvvəl. 93-cü il iyul ayının 17-sində ilk dəfə imzam göründü. Sağ olsunlar Rəşad müəllimin, Yusif müəllimin sayəsində və digər iş yoldaşlarımın sayəsində jurnalistikanı öyrənə bildim, yazmağı öyrənə bildim və ən əsası bura 525-ci qəzet mənim üçün bir həyat məktəbi oldu. Burada mən çox şey öyrəndim. Bugün 29 yaşı tamam olur qəzetin. 30 yaşın daha bir yubileyin astanasındayıq. Ümid eləyək, 525-ci qəzet uzun ömürlü olacaq, 50 yaşını, 100 yaşını qeyd edəcək və Azərbaycan qəzetçilik tarixinə öz adını yazdırıb, zaten yazdırıb, amma ən öndə gedənlərdən biri olacaq. Yəni buna ümid eləyirəm, arzulayıram və inanıram. İnformasiya texnologiyalarının yenilənməsi və internetin həyatımızın bir parçasına çevrildiyi zamanda bu inkişaf tendensiyası mediyadan da yan keçmir. Lakin elə insanlar və peşələr var ki, yeniliyin ənənəni üstələməsi ilə razı olmurlar. Elə qəzetlə yaşayıb, qəzeti yaşadanlar kimi. Yəqin ki, bu dünyada hər kəsin də bir özünün mətbuat orqanı var, bir sevdiyi qəzeti var, bir televiziyası var. Mənim sevdiyim də televiziyalar var, saytlar var, amma mənim də bir qəzetim var.
ona deyirlər 525-ci qəzet. Niyə mənim qəzetim deyirəm? Çünki mən o qəzetin müəlliflərindən biriyəm. Həqiqətən 525-ci qəzet həm özünün o mükəmməl gözəl adı ilə, həm də müstəqil bir mətbuat orqanı kimi yarandı. Azərbaycan media mühitində təzə yaranan müstəqil qəzetlər ortaya çıxdı da, yəni o müstəqil qəzetlər sistemində 525-ci qəzet bir məktəb rolunu oynadı. Təkcə öz yazıları ilə yox, həm də bir laboratoriya kimi Bakı Dövlət Universitetinin jurnalistika fakültəsinin tələbələrinin elə bir ki, öyrənc yeridir, laboratoriya yeridir. 525-ci qəzet həm də ədəbiyyat qəzetidir. Azərbaycanda və bütün dünyada bədii ədəbiyyatın öləzidiyi günlərdə, demək 90-cı illərdə bu qəzet sözün həqiqi mənasında elə bir vəziyyət yaratdı ki, Azərbaycan ədəbiyyatının yeni qollarını ortaya qoydu, Azərbaycan müəlliflərini, bədii söz müəlliflərini, bədii söz ustalarını qəzetin səhifəsinə çıxartdı və böyük bir ədəbiyyat məktəbi yarandı. Yerli mətbuatımızın ən güclü imzalarının yetişməsinə vəsilə olan qəzet bu gün də fəaliyyətini uğurla davam etdirir. Bu il isə Əkinçi qəzetinin davamçısının sərlövhələrində tarixi qələbə, şanlı zəfər və Qarabağ adları əbədiləşdi. Bizim 44 günlük müharibə şəraitində, müharibə günlərində, vətən müharibəsi günlərində bizim 525-ci qəzetimiz hər gün verdiyi informasiyalarla Azərbaycan xalqını, öz oxucularını sevindirirdi. Prezidentin müsahibələri bu qəzetin səhifəsində özünü göstərdi. Bu mənada da mən 525-ci qəzetin həmin fəaliyyətini alqışlayan oxuculardan biriyim. Özümün də qəzetim hesab elədiyi və demək olar ki, onun səhifələrində formalaşdığım bir qəzeti bu qəzetimizi, yəni 525-ci qəzetin 29 yaşını təbrik edirəm. Yarandığı ildən çox keçmədi ki, keyfiyyətli iş prosesi ilə bu qəzet mətbu orqan olmaqla yanaşı jurnalistika məktəbinə də çevrilə bildi. Neçə-neçə gənc jurnalist bu qəzetin mürəkkəbi ilə yoğrulub, özü bir qələm sahibi oldu. 525-ci qəzet bizim burada işləyənlərin əksəriyyəti üçün təkcə bir iş yeri, qazanc yeri deyil. Mənə gəlir ki, çoxumuz üçün bir ev kimi, isti bir ata, ana ocağı kimi olubdur və həmişə biz bu ocağın ətrafında toplaşmışıq. Ümumiyyətlə, 525 bilindiyi kimi mətbuatda bir çox samballı imzaların yetişməsində böyük bir rol olubdur. O cümlədən şəxsən mənim özümün həm bir jurnalist kimi, həm bir şəxsiyyət kimi formalaşmağımda böyük bir rol olubdur. Rəşad Məzidin eyni zamanda bütövlükdə qəzetdəkin bu mühitin böyük bir rolu olubdur. Gənclər üçün tramplin rolunu oynayıb, sağlam daşlar üzərində yeni mətbuat binası yaratmaq heç də asan iş deyildi. Ancaq bir qrup gənc jurnalistin inancından yaranan 525-ci qəzet bunu bacara bildi. Bu gün doğma qəzetimizin yarandığı gündür. Şadam ki, 29 illik tarixin son 2 ilində mənim də imzam var. Baxmayaraq ki, müasir dövrdə onlayn media çap mediasını əvəzləyir, lakin mediada irəliləmə güclü imza sahibi olmaq üçün qəzetlər əvəzsizdir. 525 isə həmişə gənclərə qucaq açıb, onlara bir məktəb rolunu oynayıb. Sevindirici haldır ki, baş redaktorumuz Rəşad Məcid hər zaman gənclərin yanında olub, onlara etimad göstərib və redaksiyadakı ən ciddi səlahiyyətləri onlara etibar edib. Artıq qəzetdə gənclərdən ibarət böyük bir komandamız var və biz komanda olaraq çalışırıq ki, həm çap mediasında, həm də onlayn mediada fəaliyyətimizi uğurla davam etdirək. Komandamız adından, bütün gənclər adından 525-ciləri və əziz oxucularımızı təbrik edirəm. 525-ci qəzetin vaxtı ilə təsis edilməsi nə qədər böyük hadisə idisə, bu gün də qəzetin həmin dəyərlərə sadiq qalaraq
ənənələri davam etdirməsi bir o qədər əlamətlərdir. Və biz həmişə onunla qürur duymuşuq ki, 525-ci qəzet oxucularına qərəzdən uzaq, dəqiq məlumatlar ötürüb və ictimai fikri düzgün istiqamətə formalaşdırıb. Bugün münasibətilə Rəşad Məcid başda olmaqla bütün kollektivimizi, ümumən daim bizə sadiq olan oxucularımızı, mütəmadi olaraq qəzetin səhifələrində yazıları dərc olunan müəllifləri təbrik edirəm. Hər bir kəsə yaradıcılığında müvəffəqiyyətlər arzulayıram. ...525. Qəzetin saytı, əvvəllər 525.com, indi 525.az saytı ən uzun ömürlü saytlardandır. Hələ 1990-cı illərin axırlarından artıq bizim elektron versiyamız var idi. Və saytımız getdikcə genişlənir və daha dinamik və operativ olur. Ondan başqa 525. Qəzetin Facebook səhifəsi də maraqla qarşılanır. 525-ci qəzetin Instagram səhifəsi də son illərdə fəaliyyətə başlayıbdır. Həmçinin son illərdə 525-in Telegram səhifəsi də var. Orada da oxuculara 525 haqqında materiallar veririk. Bu il həm də 525-ci qəzetin 525-ci kanalı fəaliyyətə başladı. Bu kanalda da biz çalışırıq ki, həm 525-ci qəzetdə gedən materialların audiovizual formada təqdim eləyək və xüsusən də tariximizlə, mədəniyyətimizlə bağlı süjetlər 525-ci kanalda getsin. Bu kanalda yenidir, amma maraqla qarşılanır. İnanıram ki, 30 illiyimizdə artıq 525-ci kanalın da oxucuları artacaq. Sevindirici haldır ki, YouTube kanalı uğurlu başlanğıcı işğaldan azad edilən bölgələrimizə səfər reportajları ilə daha da baxımlı oldu. Ümid edirik ki, 525-ci kanal da fəaliyyətini uğurla davam etdirəcək. Mən bu 29-cu yubiley ili münasibəti ilə bütün 525-də çalışanları, bütün 525-də çap olunmuş insanları, bütün 525-in müəlliflərini və 525-in sadiq oxucularının hamısını təbrik edirəm, arz edirəm ki, 30 illikdə də daha geniş formatda yubileyimizi qeyd edin. Varlığın əbədi, uğurların daimi, oxucun bol olsun. Əziz 525-ci qəzet. Nigar Abbasova, Afaq Rıza, 525-ci kanal.